Kanal izləyiciləri, bugün sizi Xırdalanda, mərkəzdə, Aytac restoranı yanında belə bir dupleks mənzillə tanış edirəm. Mənzilimiz yerləşir 3 mərtəbəli binanın 3-cü mərtəbəsində. Qeyd edirəm ki, etajdır, üstü, dupleksin üstü krışadır. Bu dupleksə qalxan pləkandır. Mənzilimiz 3 otaqdan ibarətdir. Yeri istipoldur, hamam, tualetlər, sanitar qovşağı ayrı-ayrılıqdadır. Keçirik qonaq otağından sizi tanış edirəm. Qonaq otağıdır. Panoraması Aytac restoranı yanındadır. Keçirik dəhlizlə. Dəhliz istipoldur. Sol tərəfdə mətbəxidir. Sağda isə belə yataq otağı var. Bu hamamıdır. Sanitar qovşaqlardan tanış edirəm. Bu da sanitar qovşağıdır. Tam təmirlidir mənzilimiz. Gördüyünüz kimi. Çıxıram indi yuxarı duplekslə yuxarı hissəni tanış edəcəm. Bu da yuxarıda belə bir böyük belə manzara var. Kombi sistemləri çəkilib, qaz, su, işıq mövcuddur, kupça var, yaxınlarda veriləcək. Bu da eyvanıdır mənzilin içindən. Belə göstərirəm zalın, dəhlizin. Belə bir 100 kvadratlıq mənzildir. 3 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Aytac restoranın yanında. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.